40 günlük müharibədə iştirak etmiş və göstərdikləri qəhrəmanlıqlara görə fəxri ad, orden medallarla təltif edilmiş hərbçilərimiz Qənimət Parkına gəldi və bu parkda onlar sözün əsl mənasında öz əl işlərinin şahidi oldular. Və elə məqamlar var idi ki, bizim döyüşçülərimiz hansısa bir texnikanın qarşısında dayanıb, hansısa bir məqamlarda yadlarına salırdılar. Və bu bir daha onu göstərir ki, bizim hərbi Qənimətlər Parkımız həqiqətən də qələbəni hiss etmək üçün əsil məkandır. Güc nazirləri, xidmət rəisləri və döyüşlərdə fərqlənən müxtəlif qoşun növlərinin hərbçiləri Qənimət Parkını gəzərkən onların gözləri keçirdikləri hissləri tam əks etdirirdi. 5 hektarlıq ərazidə 300-dən çox eksponat və müdafiə xətti döyüşlərdə bunların hamısını görmüş qaliblər üçün bir daha maraqlı idi. Hiss olunurdu ki, generalından tutmuş adi döyüşçüsünə qədər hər bir hərbçi fəxri hissi keçirir. Eksponatlara baxarkən tez-tez yadımda da bu tank filan yerdə vurulmuşdu, bu topu biz qənimət olaraq ələ keçirdik, bu raket bizim hərbi hissəyə tuşlanmışdı kimi cümlələri tez-tez eşitmək olurdu. Hər bir hərbçi eksponatları gördükcə sanki bir daha döyüş günlərinə qayıdır və qazandığı müharibəni bir daha yadına salırdı. Qənimət parkını gəzən bütün hərbçilərin sinəsində təltif edildiyi orden və medallara baxanda başa düşmək mümkün idi ki, onlar necə çətin tapşırıqların öhdəsindən gələ bilib. Hərbi pilotlar hansısa texnikanın qarşısında ayaq saxlayıb ani də olsa, nəyəsə göz qoyurdularsa, dərhal başa düşmək mümkün idi ki, bu onların hədəfi olub. Xüsusi təyinatlılar, tankçılar, artilleriyaçılar, bir sözlə müharibədə ad san qazanan hər bir döyüşçü sanki özünün məhv etdiyi hədəf axtarırdı. Park gəzilərkən hərbçilərimizə nəyisə başa salanda onlar dərhal söhbəti davam etdirir və hər bir eksponatın hansı istiqamətdə necə qənimət olaraq ələ keçirilməsi barədə danışırdı. Parkın ziyarətçilərinin əldə etdiyi qənimətlər fonunda duruşu bir daha bizim dəmir yumruğun gücünü göstərirdi. Qalib ordunun qalib hərbçiləri qənimət olaraq əldə edilmiş düşmən texnikası fonunda olan bir təsviri. Qalib Azərbaycan üçün bundan gözəl foto nə ola bilər?